Beynəlxalq Mətbuat Mərkəzində şair Şəhriyar Dilqiraninin kitab otağı layihəsinin təqdimat mərasimi keçirildi. Azərbaycan Dövlət Tərcümə Mərkəzinin təşkilatı dəstəyi ilə gerçəkləşdiriləcək layihənin əsas məqsədi insanlarda kitaba, ədəbiyyata marağın artırılması, bu sahədə geniş təbliğat kampaniyasının aparılmasıdır. Azərbaycanda belə deyək, şəbəkəli kitab sənayesini qurmaq lazımdır. Azərbaycan xalqı möhtəşəm xalqdır. Bizim maarifçilik ənənəmiz var. Azərbaycan xalqı həmişə kitab oxuyub, həmişə kitabın yanında olub və indi ucqar kəndlərdə, rayonlarda yaşayan bizim oxucularımız əziyyət çəkirlər, kitab əldə edə bilmirlər. İlk mərhələdə yazıçı, şair biz özümüz gedəcəyik onların huzuruna və daha sonra bu sənaye formalaşandan sonra əlbəttə ki, hər şey yoluna düşəcək. Tədbirdə tanınmış media nümayəndələri, ziyalılar və yazarlar çıxış etdilər. Həmçinin layihə çərçivəsində Şəhriyar Dilqiraninin yeni şeirlər kitabı olan Gecəni Şeirə kitabının təqdimatı da oldu. Balıqların duasıdır sabahın, məni elə bağışla ki, bilinməsin günahın. Ay sənə ant verirəm, alnımın açıq yerindən, üzümün ağ yerindən.